Bugün olan məlumata əsasən artıq şəhid hərbi qulluqçularından 96%-nin vərəsələri bu ödəməni almaq hüququna malik olduqlarını öyrənib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin mətbuat katibi Faisil Talıbov bildirib. Onun sözlərinə görə, hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmi saytındakı birdəfəlik ödəmə bölməsində vətəndaşlar tərəfindən sorğu axtarış prosesinin davam etdiyini nəzərə alsaq, bu göstərici qarşıdakı günlərdə daha da artacaq. Bu ilin sonuna qədər birdəfəlik ödəmələrin də verilməsinə başlanacaq və gələn il ərzində ödəniş prosesi tam yekunlaşacaq deyə qurumun rəsmisi qeyd edib.